Salam uşaqlar, hər vaxtınız xeyir. Bu gün sizə izah edəcəyim mövzu bərabərsizliklər və bərabərsizliklər sisteminin 3-cü mövzusu, 2 dərəcəli və yüksək dərəcəli bərabərsizliklər mövzusudur. Birinci sualımız belədir. Hansı şərtlər ödənildikdə AX kvadratı üstü cansın B2-s üstü cansın C böyükdür 0. Bərabərsizliyi X-in heç bir həqiqi qiymətində ödənmir. Deməli, birinci biz X-in hansı həqiqi qiymətində ödənildiyini tapaq. Hansı həqiqi qiymətində ödənilir? A böyükdür 0-dan, D kiçikdir 0-dan olduqda ödənilir. Yəni, A-nın qiyməti müsbət olduqda, D 0-dan kiçik olanda bu ödənilir. Onda ödənilmədiyi hal hansıdır? A kiçikdir 0, yəni A mənfi, D kiçikdir bərabərdir 0 halında ödənilmir. Düzgün variantımız D variantıdır. İkinci misala baxaq. Deməli, ikinci misalımız belədir. X çıxılsın 5-in mürtəzə kvadratı, X çıxılsın 8, X çıxılsın 4-ün kubu kiçikdir, bərabərdir 0. Bərabərsizliyini həll edin. Bu bərabərsizlikləri həll etmək üçün uşaqlar bu mürtəzələri ayrı-ayrılıqda sıfıra bərabər edib həll edirik. Aldığımız qiymətləri ədəd üzərində yazırıq. Aşağısında xətt varsa aldığımız qiymətlərin üzərindəki nöqtəni qaralayırıq. Yəni aldığımız cavabların özü də daxildir. Sonra aralıqların işarələrini təyin edirik və kiçik bərabərdir sıfır olanda mənfi aralıqları, böyük bərabərdir sıfır olduqda isə müsbət aralıqdakı ədədləri cavab kimi götürürük. Aha, deməli, birinci nə etmək lazımdır? Dedim, ayrı-ayrıqda sıfıra bərabər edib həll etmək lazımdır. X çıxılsın 0, 8 bərabər 0, X çıxılsın 4 bərabərdir 0. Buradan X bərabərdir müsbət 5, X bərabərdir müsbət 8, X bərabərdir müsbət 4-ə. Bunu ədəd 9 üzərində göstərim. 4, 5, 8. Buradan alışasında xətt olduğuna görə hər birinin daxil olduğunu göstərir. Bunda biz bularaq qaralayırıq. Aha, belə intervallar göstərim. Buraların işarəsini təyin etmək üçün 8-dən böyük bir ədəd 9. 9-u gətirib bura yazıram. Bura qoy məsələn də olar. Niyə? Çünki mənfi alsam da onsuz ki kvadratı müsbətə çevrilir. Düzdür. Bura yazıram. 9-dan 8 çıxanda nə edir? Müsbət 1. Müsbət etdi. Bizə işarə lazımdır. 9-dan 4 çıxana nə etdi? Müsbət. Müsbəti müsbətə vuranda müsbət edərmi? Deməli, bu aralıq müsbət oldu. 5 ilə 8-in arasında hər hansı bir ədəd götürürəm. Məsələn, 6. 6-dan 8 çıxdım. Bura mənfi edərmi? Düzdür. Burada da 6-dan 4 çıxanda bura müsbət. Mənfini müsbətə vuranda nə edir? Mənfi. Niyə vurdum? Çünki bu ortada vurma işarəsi var. Sonra 4 ilə 5-in arasında götürün bir ədəd. Məsələn, 4 tam onda 1, 4 tam onda 2, nəsə. 4 tam onda 1 götürsəm, bura edər mənfi. Düzdür, böyüyünə kiçin üçün mənfi edər. Bura müsbət edər. Yenə mənfini müsbətə vuranda mənfi alınarmı? Bura yazım. 4-dən kiçik, 3. 3, bura mənfi etdi. Düzdür, burada mənfi etdi. Bax, 3 çıxılsın 8, mənfi edərmi? 3 çıxılsın 4, bu da mənfi. 2 mənfini bir-birinə vuranda müsbət edər mi? Bu aralıqda müsbət oldu. İndi baxın, bizim cavabımız x kiçikdir, bərabər 0. Kiçikdir, bərabər 0, yəni mənfi aralığı götürürük. Əgər bax, bunun aşağısında xətt varsa, biz cavabı belə götürürük. 4, bir də 8, yəni 4-dən 8-ə kimi olan aralıqdır. Baxın, düzgün cavabımız Y variantındadır. Bu bizim ikinci sualımızdır. Üçüncü suala baxaq. Üçüncü sualımız belədir. X kvadratı çıxılsın 17, kiçikdir 0. Bu dərsdə elə bir məqsəd bizdə qiymətləri alıb, ədəd oxunda göstərib, kiçikdir, böyük deyə uyğun cavablarını yazmaqdır. Yəni, çox sadə, çox rahat mövzudur. Sadəcə nöqtələrini tapırıq. İndi bura baxırıq, burada x kvadrat olduğundan bu müxtəsər vurma düsturu kimi yazmaq istəsəm, x kvadrat çıxsın 17-ni də belə yaza bilərəm. Kökdə 17-nin kvadratı. Baxın, belə yaza bilərəm. Kiçik 0-dan. Bunu müxtəsər vurma düsturu kimi açsam, x çıxılsın kökdə 17, x üstə gəlinsin kökdə 17. Belə yaza bilərəm. Kiçik 0-dan. Bunları ayrı-ayrı 0-a bərabər etsəm, x kökdə 17, x bərabərdir, mənfi, kökdə 17.
Düzdüm. Çökdü 17. Təqribən tam hissəsinin hansı ədədə də bərabər olan ədəddir. Məsələn, 17, 16 ilə 25-in arasındadır. Bunu mən 4 tam 10-da iç-içimi götürə bilərəm. Məsələn, 4 tam 10-da 2, 4 tam 10-da 1. Ədəd 9 üzərində qeyd edim. 0, bura olsun, müsbət 4 tam 10-da 2, burada olsun, mənfi 4 tam 10-da 2. Yəni, bu 17-yə uyğun götürdüm bunu. Aha, birləşdirin. Gətirib bura 4 tam 10-da 2-dən böyük ədəd. Məsələn, 5 yazsam. 5-dən bu çökdü 17-yi 4 tam 10-da 2 götürməmişəm mi? 5-dən 4 tam 10-da 2 çıxanda bura müsbət edərmi? 4 ilə də toplayın da burada müsbət edər. Deməli, bu aralıq oldu müsbət. Bura yazıram. Məsələn, mənfi 2 yazın. Mənfi 2 yazsam, bu mənfi 2 fikirləşin. Bu da mənfi 4 tam 10-da 2. Bura mənfi edərmi? Mənfi etdi. Bura müsbət edər. Çünki mənfi 2, bu da müsbət 4 tam 10-da 2. Böyüğünün içini çıxarım. Böyüğünün işarəsi müsbət. Mənfini müsbətə vuranda mənfi edər. Bu aralıq oldu mənfi. İndi bura. Mənfi 5 yazıram. Mənfi 5 qoyanda, bax, mənfi 5 çıxılsın 4 tam 10-da 2. Mənfi oldu mu bura? Mənfi oldu. Burada mənfi 5 qoydum. Mənfi 5, üstə cansın 4 tam 10-da 2. Bu aralıqda mənfi oldu. 2 mənfini bir-birinə vuranda müsbət edərmi? Bu aralığa düşdü, müsbət. Bizdən nəyi soruşur? Kiçikdir 0, yəni mənfi olan aralıq. Mənfi olan aralıq hansıdır? Mənfi 4 tam 10-da 2, müsbət 4 tam 10-da 2. Bizdən nəyi soruşur? Tam həllərinin cəmini tapın. Burada tam həllər deyəndə hansılardır? Mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, müsbət 1, 0, 0-1, yəni yerində eşit yazdım, eybi yox, 2, 3, düzdür. Bunların cəmi deyəndə, bunların cəmi. Nə olasıdır? Ha, 4 görünmədi burada. Əks ədədlərdir, cəmlər 0-a bərabər olasıdır, düzdür. Buna görə bizdə qalan nədir? 0-dır. Üçüncü sualda düzgün variantımız. C variantıdır. Dördüncü sualda eyni qayda düşüblər. Beşinci misalı yazın. Beşinci misalda elə bil bizə biraz bağlı formada vermişlər. Biz açdıq. İndi açıq formada verilibdir. X çıxılsın köçdə 2. X üstə gəlinsin köç altında 2-yə. Aha, nə deyir? Çıxışdır, bərabərdir. Sıfır olarsa bərabərsizliyin ən böyük tam həllini soruşur. Ən böyük tam həllini. Yenə bunları ayıraraq da sıfıra bərabər etsəm. X bərabərdir. Kök altında 2. X bərabərdir. Mənfi kök altında 2. Düzdür. Bunu ədəd toxunda göstərsəm. 0. Mənfi. Bunu qaralayayım. Çünki aşağısında xətt var. Özündə daxil olduğunu göstərdi. Müsbət kökdə 2. Buna da 1 tam onda 2. Nə bilim? 1 tam onda 1. Belə göstərə bilərəm. 1 tam 10'da 2 gösterdim. Aha. İntervalların içerisinde göstereyim. 1 onda 2'den büyük. 1 onda 2'den büyük. Mesela 2 verim. 2 versem bura müsbət eder. 2'den çünkü 1 tam 10 bura müsbət. Müsbəti müsbətə vurdum. Bu aralıq müsbət elədi. Mənfi 1 tam 10'da 2 ilə müsbət 1 tam 10'da 2'nin arasında bir tane ədəd verim. 1. 1 versəm, 1-dən mənfi 1 tam 10-da çıxanı bura elcatdı, mənfi. Bura müsbət, mənfini müsbətə vuranda mənfi aralıq oldu. Bura verim mənfi 2. Mənfi 2, mənfi. Düzdür. Burada mənfi olasıdır. Mənfi, mənfi. Vuranda müsbətə çevrilir mi? Düzdür. Bizdə çiçikdir bərabərdir. Hansı aralığı soruşur? Mənfi aralığı soruşur. Deməli, bizim cavabımız... mənfi 1 tam 10'da 2, yəni mənfi köhdə 2 ilə müsbət köç altında 2 aralığıdır. İndi bizdən soruşur ki, bunların içərisində ən böyük tam ədəd hansıdır? Buradakı tam ədədlər mənfi 1, 0, müsbət 1. Düzdür. Bax, mənfi 1, 0, bir də müsbət 1. Ən böyük tam ədəd müsbət 1'dir. Beşinci sualda düzgün variantımız D variantıdır. Altıncı sualda yine eyni qaydada uşaqlar yazmıram. Yedinci sualın izahına baxaq. Sual belədir. X üstü 4, çiçikdir 80, birdən
Bərabərsizliyini həll edin. 81-i gətirin bu tərəfə. X 4 çıxılsın 81 çiçikdir 0-dan. Bunu x kvadratı belə göstərə bilərəm. Düzdür. Bunu da 9-un kvadratı. Düzdür. Çiçikdir 0-dan. Bunu açsam, x kvadratı çıxılsın 9, x kvadratı üstə gəlsin 9. Kiçikdir 0-dan olar mı? Düzdür. Bunu ayrı-ayrılıqda 0-a bərabər etsəm, x kvadratı çıxılsın 9 bərabər 0. Nə olar bu? x çıxılsın 3, x üstə gəlsin 3. Düzdür. Kiçikdir 0-dan. Aha, bunlar ayrı-ayrılıqda 0-a bərabər olanda nə olur uşaqlar? X bərabərdir müsbət 3, x bərabərdir mənfi 3-ə. Bunu ədəd oxunda göstərim yenə. 0, müsbət 3, mənfi 3. Aşağısında xətt olmadığına görə bunları qaralamıram. Yəni, ədədlərin özləri daxil deyil. Aha, burada 3-dən böyük qiymət verim. Gətirin burada yerinə yazım. 4 verim. 4-dən 3 çıxdım. Bura müsbət. Demək, bu aralıq müsbət oldu. Mənfi 3-lə müsbət 3-ün arasına qiymət verim. Məsələn, 2 verim. 2 versəm, buraya da nə? Mənfi. Bura müsbət. Onda mənfini müsbətə vuranda mənfi olasıdır. Bura verim mənfi 4. Mənfi, mənfi. Bura mənfi etdi mi? Mənfi 4, mənfi 3, mənfi 7. Mənfi 4, müsbət 3. Burada mənfi etdi. 2 mənfini bir-birinə vuranda nə edər? Müsbət. Düzdür. Bura bax, bizdən hansı aralı soruşur? Kiçikdir 0, yəni mənfi aralı. Mənfi aralı hansıdır? Mənfi 3, müsbət 3, yəni mənfi düşən aralıq. Deməli, 7-ci sualda düzgün variantımız B variantıdır. 8-ci suala baxam, aha, bu da eyni qaydadır. Yazmıram uşaqlar, 9-cu misala yazaq. 9-cu misalımız belədir. X kvadratı üstə gəl 4x çıxılsın 5 çiçikdir bərabərdir 0-dan. Bərabərsizliyini həll edin. Aha, birinci bunu V teoremi ilə tənliyinin köçlərini tapaq. X 1, yəni bax vuranda mənfi 5, toplayanda mənfi 4. Onda nə olasıdır? X 1 bərabərdir mənfi 5, X 2 bərabərdir 1-ə. Düzdür. Bunları indi mörtəzidə yazaq. Çünki işarələrini təyin etməliyik. Mənfi 5 nə vaq olar? X üstə gəlinsin 5 olsa. Düzdür. Çünki buradan 0-a bərabər etsəm, bu mənfi 5 etməzmi? Burada X müsbət 1 olmaq üçün X çıxılsın 1 olmazmı? 1 olar. Kiçikdir bərabər 0-dan. Ben bunu 0-a bərabər etsəm, mənfi 5. Bunu 0-a bərabər etsəm, müsbət 1 olar. İndi bunu ədəd üzərində qeyd edim. 0, deməli, müsbət 1, mənfi 5. Kiçikdir, bərabərdir olduğuna görə bunların hər ikisi daxildir. İşarələrini təyin edək. 1-dən böyük ədəd 2 verim. 2-nin üzərinə 5 yazdım, bura müsbət. 2-dən 1 çıxdım, burada müsbət. Müsbəti müsbətə vurdum, müsbət. Bu aralıq müsbət oldu. Mənfi 5 ilə 1 arasına ədəd verim. Məsələn, mənfi 3 verim. Mənfi 3 yazsam, bura müsbət edər. Böyüklən kiçincə, bura müsbət. Mənfi yazsam, bura mənfi edər. Mənfini müsbətə vuranda mənfi. Deməli, bu aralıq mənfi oldu. Bura yazın mənfi 6. Mənfi 6-nı qoysam, bura edər mənfi 1. Düzdür. Bu da mənfi. 2 mənfini bir-birinə vuranda müsbətə çevrilərmi? Kiçikdir bərabər 0, yəni bizə mənfi olan aralıq lazımdır. Mənfi olan aralıq hansıdır? Mənfi 5, 1... Belə, mənfi 5, 1 aralığı. 9-cu sualda düzgün variantımız C variantıdır. 10-cu sualda eyni qaydadır. Yazmıram uşaqlar. 11 nömrə misalın həllinə baxaq. Misal belədir. X kvadratı üstə gəlinsin 3, 2, çıxılsın 1-in mürtəzə kvadratı. Kiçikdir, bərabərdir. X kvadratı çıxılsın 7, 2, üstə gəlsin 1-in mörtəzə kvadratı. Bərabərsizliyini həll edin. Bunu gətirin bu tərəfə. X kvadratı üstə gəl 3, 2, çıxılsın 1,
Çıxılsın bu ifade x kvadratı çıxılsın 7x üstəgəlsin 1-in mərtəzə kvadratı kiçikdir, bərabərdir 0-dan. Bunu biz a kvadratı b kvadratı için göstərə bilərim. A kvadrat çıxılsın b kvadratı. Necə açırdım? A çıxılsın b, a üstəgəlsin b. Eyni qaydanı tətbiq edirəm. X kvadratı üstəgəl 3x çıxılsın 1 çıxılsın x kvadratı. Bak burada çıxmaydı, dəyişirdi 7x çıxılsın 1. Bu bizim birincimiz. Sonra indi bunları toplayasıyım. X kvadratı üstəgəl 3x çıxılsın 1 üstəgəlsin yazıb. İndi bu ifadəni yazıram. X kvadratı çıxılsın 7x üstəgəl 1 kiçikdir, bərabərdir 0-a. Mərtəzələrin içərisini sadələşdirim. Burada x kvadratları islah olan 3x, 7x, 12x edər mi? Mənfi 1, mənfi 1, mənfi 2. Bu bizim birinci mörtəzəmiz. İkinci mörtəzəyə baxıram. X kvadrat, x kvadrat, 2x kvadrat edər mi? Sonra, müsbət 3x, mənfi 7x, mənfi 4x, mənfi 1 ilə də müsbət 1 islah olan kiçikdir, bərabərdir 0-dan. Birinci mörtəzdən 2-ni çıxardım. İkinci mörtəzdən isə 2 x-i çıxardım. Aha. Buradan çıxardığında nə qalır? 5 x çıxılsın 1. İkinci mörtəzdən də 2 x-i çıxardığında bizə nə qalasıdır? 2 x çıxılsın 2. Kiçikdir, bərabər 0-dan. Hər tərəfi 4-ə bölün. 4-ə böləndə burada qalır 2x vurulsun 5x çıxılsın 1 2x çıxılsın 2 kiçikdir bərabər 0-a. Bunları ayıraraq da 0-a bərabər etsəm x bərabər 0 5x bərabərdir 1 x də bərabərdir 5-də 1 edərmi? O da 0 tam onda 2 belə yazsam burada x bərabərdir müsbət 2-yə. Bunu ədəd 9 üzərində qeyd etsəm 0 0,10'da 2 ve 2. Özler daxil olduğuna göre qaralayadım bunu. Aha, aralıkları göstereyim. İndi isə işarelerini təyin edim. Necə təyin edirik? Buranın işarəsini bilmək üçün 2'den büyük. Buranı bilmək üçün ikisinin arasında yerleşen. Yine bu ikisinin arasında. Sonra isə bundan o tarafı olan ədədləri yazırıq. 2'den büyük. Ne yazıram? 3. Gətirib burada yerine 1-1 koyuram. 3 qoyanda müsbət, 3 qoyanda 5, 3, 15 müsbət, 3 qoyanda müsbət. Demek bu aralığımız oldu müsbət. 0, 10, 2 ile 2 arasında 1 qoyum. 1 qoyanda müsbət. Düz 5, 1, 15 müsbət. Bu da müsbət. 1 qoyanda bura etdi mənfi. Mənfini müsbətə vuranda mənfi. Bura yazım. 0, 10'da 1 yazım. İkisinin arasında 0, 10'da 1. Bura müsbət. Bura vuranda 0, 10'da 5 edir. Bu da mənfi olacaqdır. Düzdür. Bu aralıq oldu mənfi. Burada 0,10'da 1 koymuşum. Düzdür. Bu da mənfi. 2 mənfini bir-birinə vuranda ne edər? Müsbət. Bura koyum. Ne koya bilərəm? Mənfi 1. Mənfi 1 koysam, bura etdi mənfi. Bu da mənfi. Yenə mənfi. Mənfi 1, mənfi 2. 3 dənə mənfi. Mənfilərin sayı tək saydadır. İşarəmiz nə olasıdır? Mənfi. Bizdən hansara aralığı soruşur? Kiçikdir, bərabər 0-dan. Yəni, mənfi aralığı soruşur. Mənfi aralığı soruşduğuna görə biz cavabımızı belə yaza bilərik. Mənfi düşən aralıqları götürürük. Baxın, mənfi sonsuzluq 0. Mörtəzi kvadratı. Çünki özü daxildir. Birləşir. Baxın, məsələn, bu 0,10'da 2 idi. Düzdür. Bunu 5-də 1 kimi göstərə bilərəm. Yəni, cavabımız necədir? Uyğun yazmalıyıq. Sonra hansı aralıqdır? 2 aralıq, yəni mənfi düşən aralıqlar göstərdi. Deməli, bu hansı variantımızdadır? A variantındadır. Bu bizim 11-ci sualımız idi. 12-ci sualda uşaqlar yenə eyni qaydadır deyə yazmıram. 13-cü sualın izahına baxaq. 13-cü sualımız belədir. B-nin hansı qiymətində 3-cü dərəcədən B kubu böyükdür 6-cı dərəcədən B üstü 6'dan. Deməli, 13. 3-cü dərəcədən B kubu.
Böyüktür, bərabərdir. 6-cı dərəcədən B üstü 6-dan. Bərabərsizlik doğrudur. B-nin hansı qiymətində? Deməli, buranı belə etsəm, uşaqlar, bu üçlə bu üçlə necə qalar? B böyüktür, bərabərdir. Bunun ilə də bu gedir. Amma küt dərəcədən olduğuna görə biz bilirik ki, bu nədə çıxar? Modulda. Hansı ədəd modulundan böyüktür? Baxın, burada B modulda B-dən böyüktür. Hansı ədəd modulundan böyüktür deyəndə biz bu hala baxa bilmərik. Çünki elə bir ədəd yoxdur ki, o özünün modulundan böyük olsun. Bunu nəzərə almırıq. Böyükdür, bərabərdir, şərtini nəzərə almırıq. Biz yalnız B bərabərdir. Modulda B-ni yaza bilərik. Aha. Moduldan çünki istənilən ədəd müsbəti olduğu üçün çıxır. Mənfidən də müsbəti çıxır, düzdür, yəni özünə bərabər olasıdır. Ona görə biz bu şərti götürə bilmədik. Ona görə B bərabərdir moduldan B-yə. Onda B də böyük bərabərdir sıfırdan. Nə vaxt ödəndi? B böyük bərabərdir sıfır oldu. Bu hansı aralıqdır? Sıfır, müsbət, sonsuzluq. Deməli, 13-də düzgün variantımız sıfır, müsbət, sonsuzluq. A variantıdır. 14-də baxım. 14 fərqlidir. Yazıram ona görə. X istəyəcəyinizin 1. X çıxılsın 3. Kiçikdir, bərabərdir 0-dan. Bərabərsizliyini həll edin. Ayrı-ayrı da 0-a bərabər edib həll etmiş olsam. Bura X mənfi 1-ə. Bura X müsbət 3-ə bərabər olmaz mı? Olar. Bunu ədəd 9 üzərində göstərim. 0 mənfi 1, müsbət 3. Aha, belə də qaralayım. Çünki bunların özləri daxildir. 3-dən böyük ədəd, 4 qoyun. Bura müsbət. Müsbəti müsbətə vurdu, müsbət elədi. Mənfi 1 ilə 3 arasında. Məsələn, müsbət 2 yazsam. Bura müsbət 2, bura müsbət edər. Müsbət 2 yazsam, bura mənfi edər. Düzdür. Bura yazın mənfi 2. Mənfi 2, mənfi 1. Bura mənfi etdi mi? Mənfi 2, mənfi 3, mənfi 5 etdi mi? Mənfini mənfiyə vuranda nə edər? Müsbət edər. Bizdən hansı aralığı soruşur? Kiçikdir, bərabərdir 0. Yəni, mənfi düşən aralığı. Onda nə olur? Mənfi 1, 3. 14, mənfi 1, 3. Hansı cavabdadır? B variantındadır. 15-ci suala baxın. Aha, eyni qayda uşaqlar yazmıram. 16-cı suala baxaq. Dörd ikiz. İkiz üstə gəlinsin 1. Böyükdür 3. Bərabərsizliyini həll et. Aha, buranı açım uşaqlar birinci. 4x kvadratı üstə gəlin. 4x. 3-ü də gətirin bu tərəfə. Çıxılsın. 3 böyükdür 0-dan. Buranı həll etsəm, D bərabərdir. B kvadratı 16 üstə gəlinsin. 16-ı 3-ə vurdum. 48 bərabərdir neçə? 4, 64. X nəyə bərabərdir? Mənfi 4, plus, minus 8, bölünsün 8, çünki 4-ü 2-yə vurdum. X 1-i tapsam, bir dəfə toplasam, burada nə edəsidir? Burada edəsidir, mənfi 4, mənfi 8, mənfi 12, bölünsün 8-ə. Bunu da 4-ə ixtisar etsəm, qalasıdır, mənfi 3, 2. O da mənfi 1 tam onda 5. Biri belə etdi. İkincisində x içini də tapmaq üçün çıxanda müsbət 4 qaldı. Bölünsün 8, 4-ü ixtisar edəndə nə qalar? 2-də 1. O da müsbət 0 tam onda 5. Düzdür. Bunları indi mötəzədə göstərim. Çünki işarələrini təyin etmək üçün. X burada çıxılsın deyilmi? Üstə gəlinsin 1 tam onda 5. Çünki x-i 0-a bərabər edəndə mənfisi alınmalıdır. İkiz, burada üstə cəmi, yəni müsbətdir, düzdür. Buna görə bunu çıxılsın, qoyuram ki, sıfıra bərabər edəndə yenə müsbət olsun. Böyükdür sıfırdan. Ədəd oxunda göstərim bunları. Sıfırı göstərim. Aha, sıfır onda 5 nədir? Müsbət. Mənfi 1 tam onda 5 bura yazıldı. Heç biri daxil deyil.
Aralıqlarını göstereyim. Çünkü aşağısında xətt yoxdur. Bunaca bunların damaların içini qaralaya bilmirəm. 0,5'dan böyük. Ne yazın? 1. 1 ile 1 topladım. Müsbət. 1'den çıxdım. Bu aralıq müsbət etdi. Sonra mənfi 1,5 ile 0,5 ile mənfi 1 yazın. Mənfi 1 qoyanda bura etdi müsbət. Bura etdi mənfi. Mənfini müsbətə vuranda. Mənfi edər mi? Etdi. Sonra mənfi 2 yazın. Mənfi 2. Bura etdi mənfi. Çünkü bir mənfi, bir müsbət. Bu mənfi. Düzdür. Burada mənfi 2 yazsam. Mənfi 2 yazsam. Mənfi 2. Mənfi 0,5. Bu da etdi mənfi. Mənfini mənfiye vurunda ne edir? Müsbət edir. Bizden hansı aralığı soruşur? Müsbət aralığı. Onda hansı olur? Mənfi sonsuzluk. Mənfi 1,5 birleşir. Müsbət düşen aralıklar götürürük. 0,5 müsbət sonsuzluk. 16. sualda bu hansı variantdadır? B variantındadır. 17'de uşaqlar 20 eyni qaydadır yazmıram. 18. misala baxaq. Bir sözün hamısı eyni qaydada olan misallardır. X vurulsun, x üstü gəlsin 3, x çıxılsın 2, çiçikdir, bərabər 0'da. Bərabərsizliyini həll edin. Buradan x 0'a bərabər, x mənfi 3'e bərabər, x mənfi 2'ye, yox müsbət 3'ye, çünkü burada mənfi 2'dir. Ədəd oxunda göstərim. 0, mənfi 3, 2. Qara edim. Çünkü bunların özleri də daxildir. Aha. İşarələrini təyin edeyim. 2'dən böyük 3 verim. Bura müsbət. Bura müsbət. Müsbətlər də müsbətə vurdum. Müsbət alındı. 0 ile 2 arasına verim. 1 verim. Bura müsbət etdi. Bura mənfi. Mənfini müsbətə vurdum. Mənfi alındı. Mənfi 3 ile 0 arasına verim. Mənfi 2 verim. Mənfi. Bura müsbət. Bu da mənfi. Düzdür. Mənfini mənfiyə vuranda müsbətə çevrildi mi? Bu aralıqda oldu müsbət. Bura qiymət verir. Mənfi 4. Mənfi. Bu da mənfi. Bu da mənfi. 3 dənə mənfi. 3 dənə mənfi nə edir? Əlbəttə ki, mənfi edir. Bizdən hansı aralıq soruşur? Mənfi olan aralıqları. Onda nə olur bizdə? Bu aralıq. Bu, bu. Mənfi sonsuzluq. Mənfi 3. Birləşir. Bir de bu ikisi. 0, 2. Deməli, bu bizim hansı variantımızdadır? A variantımızdadır. 19 da eyni qaydadır uşaqlar. 20-ci misalı yazın. 20-ci misalımız belədir. X üstü 4. Çıxılsın. 10x kvadratı üstü cihansın 21 çiçikdir bərabərdir 0'dan. Bərabərsizliyini həll edin. Deməli uşaqlar, burada yenə bunu parçalifdə yaza bilərik. Və yaxud da ki, müxtəsər vurma üstünə da gətirib yaza bilərik. X kvadratı çıxılsın 5'in kvadratı. Ancaq çiçik bərabər 0 ola bilməz. Çünki burada x-in yerine hansı qiymət olsa uşaqlar yenə kvadrata yüksəldəndə bu müsbət edəsidir. Yəni bu 0-dan çiçik ola bilməz. Çiçik olan şərtini atırıq. Biz buradan bərabər olan şərtini götürüb həll edirik. X kvadratı çıxılsın 5-in kvadratı bərabərdir 0-a. Bunu mən x kvadratı çıxılsın köhdə 5-in kvadratı kimi yaza bilərəm. O neyə bərabərdir? X çıxılsın kökdə 5, X üstü gəlsin kök altında 5-ə. Belə olar. X burada neyə bərabərdir? Kök altında 5-ə. Buradan isə X mənfi kökdə 5-ə. Bizdən nəyə soruşur? 20 bərabərsində, aha 0-a bərabər olan aralıqlar hansılar oldu? Kökdə 5 və mənfi kökdə 5 düzgün variantımız. Y variantıdır. 21-ci suala baxaq. Sual belədir. X kvadratı çıxılsın, 2x çıxılsın, 35 çiçikdir 0'dan. Burada
Burada V teoremine göre x1 beraberdir 7, x2 beraberdir mənfi 5, düzdür. Bir yasam aralıklı işarelerini təyin etmək için x burada müsbət 7 isə çıxılsın 7 yazıram, sonra 0'a beraber etdikdə bu alınsın deyə x üstəcəl 5 çiçikdir 0'dan. Aha, bunu ədəd 30 üzərində göstərim. 0, mənfi 5, müsbət 7. 7'den böyük qiymət verim, 8. Bura müsbət. Mənfi 5 ile 7 arasında qiymət verim. Məsələn, mənfi 4 və yaxud da müsbət 1. Nə istəsən verim. 1 versin, bura mənfidir. Mənfini müsbətə vuranda mənfi. Bura verim mənfi 6. Bura mənfi etdi mi? Bu da mənfi. 2 mənfini bir-birinə vuranda müsbətə çevrildi mi? Bizdən kiçikdir 0. Kiçikdir 0 deyəndə mənfi olan aralıq götürülənir. Hansıdır cavabımız? Mənfi 5, 7. Deməli 21-də düzgün variantımız A variantıdır. 22-ci sualımızda yenə eyni qaydada uşaqlar. 23-cü sualımıza baxaq. 23-cü sualımız belədir. A parametrinin hansı qiymətində x kvadratı üstə gəlinsin? 5a2 üstə gəl 2. Deməli x kvadratı üstə gəlinsin. 5a2 üstə gəl 2 böyükdür 0-dan. Bərabərsizliyi x-in bütün həqiqi qiymətlərində doğrudur. X-in hansı həqiqi qiymətində doğrudur? Bunu birinci sualımızda biz ödən yazmışdıq ki, nə vaxt ödənilir? Demişdik ki, A 0'dan böyük, D 0'dan kiçik olduqda doğrudur. Bütün həqiqi qiymətlərində bu şərt ödənilikdə doğrudur. Onda bizdən doğru olan şərt A 0'dan böyük, D 0'dan kiçikdir. Buradan A'nın 0 olduğunu bildik. Çünki bura müsbətdir, düzdür. Onda biz baxırıq indi hansı hala D'nin 0'dan kiçik olduğu halına. Diskriminantla tapın. D bərabərdir. 5'in kvadratı nedir? 25 A kvadratı çıxılsın 4 AC. 4'ü çevirdim 8. Düzdür. Kiçikdir 0'dan. Aha. Buradan açsam. Necə olar? 5 A'nın kvadratı çıxılsın. Kökdə 8'in kvadratı kimi yaza bilərəm mi? Bunu da açsam uşaqlar. 5A çıxılsın kökdə 8. 5A üstə gəlinsin kökdə 8. Kiçikdir 0'dan. Buradan yenə fikirləşincə ayrı-ayrıda 0'a bərabər edib həll edirik. 5A bərabərdir kök altında 8. A nəyə bərabərdir? Kökdə 8 bölünsün 5'ə. Buradan 5A bərabərdir mənfi kökdə 8. A bərabərdir mənfi kökdə 8 bölünsün 5'ə. Düzdüm. İndi bunu gətirib ədəd oxunda göstərim. Bura qarışıq olmasın. Aha, ədəd oxunda qeyd edək. 0, deməli kökdə 8 bölünsün 5'i, 8'i necə göstərə bilərəm? 4 vurulsun 2 kimi göstərə bilərəm mi? O da 2 kökdə 2, yəni məsələn 2 olan aralığı tapın buradan. Bax, məsələn belə göstərim. Bura olsun, tutalım 2 tam onda 5 bölünsün 5. Məxrizdə də 5 idi axı. Eyni zamanda da bura olsun, mənfi 2 tam onda 5 bölünsün 5. Düzdüm. Bunu bölsəm 0 onda 5 edər mi? Bu da mənfi 0 onda 5. Belə təqribi götürmüşəm. İndi bizdən soruşur buranın işarəsini təyin etməyimizi. İşarəyə görə 1 verim bura. 1 versəm 1'i 5'ə vurdum. 5 edər mi? Düzdüm. 5. Buradan da 0'da 5 çıxsam bu müsbət etdi. Deməli bu aralığımız oldu bizim müsbət. Müsbət aralıq. Sonra ikinci bu ikisinin arasında verim. Nə verim? 0 verim elə. 0 versəm bura edər 0 mənfi. Deməli bu aralığımız oldu mənfi aralıq. İndi bura baxım. Mənfi 1 versəm. Mənfi 1 versəm. Mənfi 5
Bura mənfi etdi. Düzdür. Burada mənfi etdi. Baxın, bura mənfi 1 vermişəm tutalım. Mənfi 1'i 5'e vuranda mənfi etdim. Mənfi ilə mənfi. Bu aralıq mənfi oldu. Sonra indi mənfi 1'i 5'e vurdum. Mənfi etdi mi? Düzdür. Mənfi 5. Bu da müsbət tutalım 2,5. Yine bu aralıkta mənfi elədi mi? 2 mənfini bir-birinə vuranda ne etdi? Müsbət. Bizden hansı aralığı soruşur? Çiçekli sıfır aralığı. Çiçekli sıfır aralığı haradır? Yəni mənfi olan aralıq. Bu onda hansı variantdadır? Bu olan aralığı belə cavabın özünün olduğu kimi yazdım. Kökdə 8 mənfi bölünsün 5. Müsbət kökdə 8 bölünsün 5. Deməli 23-də bu hansı variantdaydı? D variantındadır. 24-də uşaqlar eyni qaydadır yazmıram. 25 nömrəli misala baxaq. 5 çıxılsın köç altında 10. Vurulsun x üstə gəlinsin 6. x çıxılsın 7. Kiçikdir bərabər 0. Bərabərsizliyinin tam həllərinin cəmini tapın. Aha, baxaq birinci uşaqlar bu işarəni görək dəyişmişik mi, dəyişə bilərik mi? Buna görə bundan istifadə edirik. Baxaq ki, bunun işarəsi müsbətdir mi, mənfidir mi? 5-in kvadratı 25 edər mi? 25-dən kökdə 10 çıxanda bura müsbət etdi. Düzdür? Deməli, hər tərəfi biz müsbət ədədə bölmüşük. Onda bizim işarəmiz dəyişilmir. X üstəgəl 6 vurulsun. X çıxılsın 7. Kiçikdir, bərabərdir 0'dan. Buranın X nəyə bərabərdir? Mənfi 6'ya. X də müsbət 7'ye. Yine bunun işarəsini tapmaq üçün burada göstərirəm. 7, 0, mənfi 6. Aha, 7'den böyük edə 8 yazsam, bura müsbət. Bura mənfi 5 yazsam, mənfi 5 yazsam. Bura ne edər? Müsbət. Bura mənfi. Mənfini də müsbətə vuranda mənfi edər. Bura yazın mənfi 7. Mənfi 7 yazsam bura mənfi alınır. Burada mənfi. 2 mənfi bir-birinə vuranda ne edər? Müsbət. Bizə hansı aralığı soruşur? Mənfi aralığını soruşur. Mənfi. Burada çiçikdir, bərabər düzüydü. Mənfi 6, müsbət 7. Bu arada yerleşen tam hällərinin cəmini deyir. Tam hällər bunların içerisinde yerleşenler hansılardır? Bax, mənfi 6 özü də daxildir. Çünkü kvadrat nedir? Müsbət 7 də daxildir. Mənfi 6, mənfi 5, bir də yazmıram düz müsbət 7'ye kimi. Bütün ədədlər. Burada bir dənə qalan bizə nədir? 7. Çünki hamısı bunlar əks ədədlər olduğuna 0'a bərabər olasıdır. Bir dənə 7 qalasıdır bizə. Deməli 25-də düzgün variantımız Y variantıdır. 26-da yenə eyni qaydadır uşaqlar yazmıram. 27-ci suala baxaq. Sual belədir. X kvadratı vurulsun 3x çıxılsın x kvadratı. Böyükdür, bərabərdir 0'dan. Bərabərsizliyini ödəyən ən kiçik tam ədədi tapın. Aha, yenə bunu uşaqlar sadələşdiririk. Yəni bunları ayrı-ayrıqda 0'a bərabər edirik. Bu ya, olur. x bərabərdir mənfi 4. Düzdür. Buradan x'i çıxarsam belə olmaz mı? x vurulsun, 3 çıxılsın, x. Düzdür. Bu da x bərabərdir 0. X də bərabərdir 3 edər. Düzdür. Yenə buranı göstərirəm. Bu dəfə də yenə müsbət aralığı göstərəsəyim. Niyə? Çünki böyükdür, bərabərdir 0'dandır. 3, mənfi 4. Bunların hər birini qara edeyim. Çünki daxildir. Aralıqdakı işarələri təyin edeyim. 3'dən böyük 4. Onsuz ki, burada qoymağa ehtiyac yoxdur. Bura müsbətdir. Sonra 4 koymuşam. 4'ü 3'e vurdum.
12 4'ten de 16. Bura mənfi etdi. Bak burada da koyabilirsiniz. 4 koydum. 4 müsbət. Bura mənfi. Mənfini müsbətə vuranda mənfi edər mi? Bu aralıq oldu. Mənfi. Sonra bura koyum 2. Bura yenə müsbət etdi. 2. Burada müsbət etdi. Bak 3 çıxısı 2. Müsbət edər mi? Sonra bura koyum. Mənfi 2 koyum. Mənfi koyanda bu mənfi aldı. Düzdü. Mənfi 2 koyanda mənfi. Düzdü mənfi. Müsbət oldu. Mənfini də müsbətə vuranda mənfi edər mi? Sonra bura koy. Mənfi 5. Bura mənfi alındı. İkiz çıxısı mənfi 5 onda müsbət çevrilir mi? Müsbətə. Mənfini də müsbətə vuranda yenə mənfi alındı mı? Bizə hansı aralıq lazımdır burada? Sıfırdan böyük bərabər alın. Yəni müsbət aralıq. Müsbət aralıq hansıdır? 0, 3 aralığı. Düzdü. Ancaq uşaqlar biz burada mənfi 4'ü də götürəsik. Niyə? Çünki burada mənfi 4 bunu 0'a çevirən qiymətidir. Aha, bir de birləşir mənfi 4'nə. Deməli 27-ci sualımız idi bu. 27 ən kiçik tam ədəd. İndi bunların içərisində ən kiçik tam ədədi göstərin deyir. Ən kiçiyi də mənfi 4'dür. Bu da B variantında. Deməli aldıq 0, 3, 1 bu ortada olanlar da daxildir. İndi bunların içərisində ən kiçiyi mənfi 4'dür. B variantındadır. 28 de yine eyni qaydadır. Yazmıram uşaqlar. 29-cu suala baxaq. X kvadratı vurulsun. X kvadratı çıxılsın 9. Məxrəcdə x üstü cəl 1 kiçikdir 0'dan. Bərabərsizliyin ödəyən ən böyük tam ədədi tapın. Deməli, birinci surəti biraz sadələşdirsəm. X kvadratı 2x çıx 3, 2x üstü cəl 3. Məxrəcdə 2x üstü cəlsin 1. Məxrəc nə olmalıdır? 1'dən fərqli olmalıdır. 2x fərqlidir, mənfi 1'dən. Aha, bunları ayrı-ayrı 0'a bərabər edim. X kvadratı bərabərdir 0, x bərabərdir 3, x bərabərdir mənfi 3, x bərabərdir mənfi 1. Aha, gətirin bunları ədəd oxumda qeyd edim. 0, mənfi 1, mənfi 3, müsbət 3. Aha, işarələrini təyin edək burada. 3'dən böyük ədəd verim, 4. 4 verəndə bura müsbət. Bu da müsbət, bu da müsbət. Bu aralıq oldu müsbət. 0 ilə 3 arasına verim. 2. Bura mənfi. Düzdür. Bura müsbət. Burada mənfi. Burada bak 2 yazdım. Aha, demək bu aralığa mənfi aralıq düşdü. Çünki hamısı müsbət. Biri mənfi oldu. Mənfi 1 ilə 0 arasına qoy. Mənfi 0 onda 5. Mənfi 0 onda 5'i yazsam bura. Bura müsbət elədi. Mənfi 0 onda 5. Bu da mənfi alındı. Müsbət. Bu da müsbət. Müsbət 1'də mənfi oldu. Cavabınız yine mənfi alındı mı? Mənfi 3 ile mənfi 1'in arasında yazın. Mənfi 2. Müsbət. Mənfi 2, mənfi 3. Mənfi elədi mi? Bura müsbət. Burada mənfi. Deməli 2 ile mənfi. Müsbətə çevrildi mi? Düzdür. Bu aralığa düşdü müsbət. İndi bura qiymət qoyun. Mənfi 4 yazın. Mənfi yenə müsbət. Bu aralıq oldu. Mənfi. Burada mənfi. Bu da mənfi. 3 dənə mənfi. 3 dənə mənfi nədir? Mənfi. Bu aralığa da düşdü mənfi. Bizdən hansı aralıq soruşur? Kiçikdir 0. Yəni mənfi aralıqları. Mənfi aralıq hansıdır? Mənfi sonsuzluq. Mənfi 3. Düzdür. Birləşir.
Mənfi 1, 0. Çünki mənfi aralığı. Birləşir. 0, 3. Aha. Ən böyük tam həllini tapın dediyinə görə bunların arasında yerləşən ən böyük tam ədəd hansıdır? 2-dir. Bu hansı variantımızda olacaqdır? B variantındadır. 30'a baxım. 30 biraz farklıydı. Yazım 30 nömrəli misalı. 30 nömrəli misal. Aha. Misalımız belədir. X kvadratı vurulsun. 2x üstə gəlinsin 1. X çıxılsın 3 çiçikdir bərabərdir 0'dan. Bərabərsizliyini həll edin. Aha. Yine bunları ayrı ayakta beraber edip sıfıra həll edin. X beraber 0. 2x beraber mənfi 1. X beraber mənfi 0 onda bir şey değer mi? X de beraberdir 3. Düzdür. Bunu indi ədəd toxumda göstereyim yine. 0. Mənfi 0 tam onda 5. Bu da müsbət 3. Ədədlərin özlərində qara edim. Çünki bunların aşağısında xətt özləri daxildir. 3-dən böyük ədəd verim. 4. Müsbət, müsbət, müsbət. Bu aralıq oldu müsbət. Bura verim 2. Aha, bunlar müsbət. Bu mənfi. Sonra bura verim 0 ilə mənfi 0 onda. Mənfi 0 onda 3 versin. Mənfi 0 onda 3. Bura vuranda müsbət. Mənfi. Deməli bu aralıq oldu mənfi. Bura verim mənfi 1. Mənfi 1 versəm bu edər mənfi, bu da mənfi. 2 mənfi bir-birinə vuranda müsbətə çevrildi, değil mi? Bizdən hansı aralıq soruşur? 0-dan kiçik. Yəni mənfi aralıq. Hansıdır onda? Mənfi 0 tamında 5, bir də müsbət 3 aralığı. Düzgün variantımız Y variantındadır. 30-cu sualda. 31'e baxım. O da eyni qaydada uşaqlar yazmıram. 33-cü sualı yazaq. Sual belədir. X kvadratı üstə gəlinsin 5. Sonra 3 çıxılsın 2. X üstə gəlinsin. İçdə 1 kiçikdir 0'dan. Bərabərsizliyini həll edin. Aha. Buradan hər tərəfi x kvadrat üstə gəlinsin 5'e bölüm. Ancaq bunu biz bilirdik ki, bunun işarəsinə görə böyükdür, kiçikdir, dəyişilir. Bunu yoxlamağa ehtiyac yoxdur. Bilirik ki, buranın işarəsi həmişə müsbətdir. Niyə? Çünki kvadratıdır. Onda bunlar hər birini müsbətə böldükdə işarəmiz yenə olduğu kimi qalır. Yəni, böyükdürsə böyük, kiçikdirsə kiçik. Aha. Ayrı-ayrı yenə sıfıra bərabər edim, həll edim. Bərabərdir sıfır. X üstəgəlsin 2-də 1, bərabərdir sıfıra. Buradan x nəyə bərabərdir? 3-ə. X nəyə bərabərdir? Mənfi 2-də 1-ə. Ədəd oxunda göstərim 0, 3. Burada mənfi 0, onda 5 kimi yazıram. Aha. 3-dən böyük qiymət verim 4. Bu mənfi. Düzdür. Bu 4 müsbət. Mənfini müsbətə vuranda mənfi aralıq edəsdir. Bura verim 2. Bura müsbət, bu da müsbət. Bu aralığa düşdü müsbət. Bura verim mənfi 1. Mənfi müsbətə çevrildi mi? Bu da mənfi. Mənfini müsbətə vuranda mənfi. Bizdən hansı aralığı soruşur? Kiçikdir mi? Yəni mənfi olan aralığı. Nə olur onda? Mənfi sonsuzluq. Mənfi 2-də 1. Yəni 0-da 5. Birləşir. 3. Müsbət. Sonsuzluq. Deməli 32-də bu bizim hansı variantımızdadır? C variantındadır. 33'e bakalım. 33'te yine eyni kaydadır uşaqlar. 34 nömrəli misala bakalım. Görək burada ne deyir.
34'te belə deyir. X kvadratı çıxılsın, 5x çıxılsın, 6. Məxrəcdə 3 çıxılsın, 2 sinus x. Kiçikdir, 0. Bərabərsizliyini həll edin. Aha, buradan bizim de sinus x'e göre bilməliyik ki, böyükdür mü, bərabərdir, buna uyğun tapasıyıq. Birinci baxaq, sinus x funksiyadır, düzdür. Necə funksiyadır? Sinus məhdud funksiyadır. Ən böyük ve ən kiçik qiymətləri mənfi 1, müsbət 1'dir. İndi gətirib, yəni bu qiymətlər oblastıdır. Gətirib yerinə yazırıq ki, məxrəcin işarəsi nədir? Mənfi 1'i yazırıq, sonra müsbət 1'i yazırıq. 3, çıxılsın 2, vurulsun mənfi 1. Mənfini mənfiyə vurur, müsbət edər mi? 5. 3, çıxılsın 2, vurulsun 1. Müsbət. Yenə cavabımız müsbət oldu. Düzdür, nə etdi? 1. Deməli, məxrəcdəki ədəd müsbətdir. Məxrəcdəki ədədin ifadənin qiyməti müsbətdirsə, bura sıfırdan kiçik olduğuna görə, deməli, bura mənfi olubdur da, düzdür uşaqlar, çünki mənfini müsbətə vurub, mənfi olubdur. Sıfırdan kiçik olmaq nə deməkdir? Mənfi olmaq deməkdir. Onda biz elə surəti yazıb, sıfırdan kiçik götürüb həll edirik. 5, 2, 6, kiçikdir, sıfırdan. Navier teoreminə görə bunun çözümlərini tapsam, x1 bərabərdir 6, x2 bərabərdir mənfi 1 edəm. Vuran da mənfi 6, toplayan da müsbət 5. Aha, indi yazıram. x çıxılsın 6, x üstə gəlsin 1. Kiçikdir, sıfırdan. Ədəd oxumda göstərsəm bunu. Deməli, mənfi 1, müsbət 6. Aha, 6'dan böyük, 7. Bura müsbət. Bura yazır, məsələn, 4. Mənfi, müsbət. Onda bura oldu, mənfi aralıq. Bura yazır, mənfi 2 yazsam. Mənfi 2 qoyanda bura edər mənfi. Burada mənfi. 2 mənfi bir-birinə vuranda müsbətə çevrilər mi? Bizə hansı aralıq soruşur? Kiçikdir sıfıra. Hansı aralıq bunda? Mənfi aralıq. Bu da hansıdır? Mənfi 1, 6. 34. sualda Y variantı. 35. suala baxalım. Fərqlidir isə yazın. Deməli, sual belədir. X çıxılsın 3'ün mürtəzə kvadratı. X çıxılsın 7. X çıxılsın 2'nin kubu. Kiçikdir, bərabərdir, sıfırdan. Bərabərsizliyini həll edin. Aha, deməli, uşaqlar, yenə bunları ayrı-ayrılıqda sıfıra bərabər edib həll edirik. Burada nə olur? X bərabərdir 3. X bərabərdir 7. X bərabərdir 2. Düzdür. Ədəd oxumda göstərim. 2, 3, 7. Hər birində qaralayıram. Aha. 7-dən böyük qiymət verim. 8. 8-dən 3 xana. Bura müsbət. Onsuz ki, bura kvadrat müsbət olası. Yəni, burada yoxlamasaq da olar. Bura müsbət, bu da müsbət. Bu aralıq oldu müsbət. 4 verim. Mənfi, müsbət, mənfi. 1 verim, 2 tamında 1 verim, 2 ilə 3 arasında. 2 tamında 1 versəm bura, bura edər mənfi, bu da müsbət. Mənfini də müsbətə vuranda mənfi edər, burada verim 1. Mənfi, mənfi, müsbət edər, ikisini bir-birinə vuranda. Düzdür. Bizə hansı aralığı soruşur? Kiçikdir, bərabər 0. Yəni, mənfi aralığı. Mənfi aralığı hansıdır? 2, yəni buradan 7-yə qədər. 7. 35-də düzgün variantımız A variantıdır. 36-ya baxın. O da eyni hesablar. 37-də, 38-də bunlar hamısı eynidir. Mürtəzələrin kimi sıfıra bərabər edib həll edirsiniz. Sonra ədəd oxu üzərində nöqtələrini qeyd edirsiniz. 39 nömrəli misala baxaq. B-nin hansı ən böyük tam qiymətində 4 ədədi
2x kvadratı üstə gəlsin. B2 çıxılsın 54. Kiçikdir, bərabər 0. Bərabərsizliyin həllər çoxluğuna aiddir. Bu nə deməkdir? X-in yerinə, nə deyil? 4 qiymətində. X-in yerinə gətirir, 4 yazırım. X-in yerinə 4 yazanda 4-ün kvadratı 16. 16-nı 2-yə vuranda 32 edərmi? Üstə gəl 4B çıxılsın 54. Kiçikdir, bərabərdir 0-dan. Düzdür, buradan B-ni tapın. 4B çıxılsın. 54-dən 32 çıxanda nə edir? 22 kiçikdir, bərabər 0. 4B de kiçikdir, bərabər 22'den. B de kiçikdir, bərabərdir 5 tam onda 5'den. Bizden neyi soruşdu burada? Həllər çoxuna daxildir. Aha, B'nin qiyməti hansı ola bilər burada? 5 tam, 5 tam onda 5'den kiçik tam edər 5 olar. Düzgün variantımız Y variantıdır. 40 da yine eyni qaydada uşaqlar. 41 nömrəli misalın izahına baxaq. 41'de ne deyir bize? Modulda x kvadratı çıxılsın 2 çıxılsın 12 bərabərdir 12 çıxılsın x kvadratı üstü gəlsin x. Tənliyinin ən kiçik kökünü tapın. Aha, demək uşaqlar, biz bu misala diqqətlə baxsaq, birazca da səliqəyə salsaq buranı. Nə edər? X mənfi x kvadrat düzdür. Üstü gəlsin 2, üstü gəlsin 12. Burada fərqləri nədir? Bir dənə qarşısında burada müsbət, burada mənfi. Deməli, hansı ədədin biz moduldan çıxardanda qarşısına mənfi yazırıq? Baxın, bura diqqətlə baxın. X kvadratı çıxılsın 2, çıxılsın 12. Burada nədir biz? Bir dənə mənfiyə vurulanda işarələr dəyişilir. Biz də deyirik ki, moduldan çıxardanda nə vaxt onun qarşısına mənfi yazırıq? Ədəd özü mənfi olduqda. Düzdür? Deməli, bu ədəd sıfırdan kiçik və sıfıra bərabərdir. Onda yazalım, x kvadratı çıxılsın 2, çıxılsın 12, kiçikdir, bərabərdir 0. Yine bir teoremine göre x1 beraber 4, x2 beraberdir mənfi 3. Böyle yazsam x çıxılsın 4, x üstü gəlsin 3. Kiçikdir beraberdir 0'dan. Ədəd oxunda göstersem mənfi 3, 0, bu da edər 4. Özler de daxildir. Belə. Aha, 4'dən böyük 5. Bura müsbət. Mənfi 3 ilə 4 arası 2 yazım. Mənfi müsbət. Bura etdi mənfi. Bura mənfi 4 yazım. Mənfi. Düzdür. Bu da mənfi. Mənfi mənfiyə vuranda nə etdi? Müsbət etdi. Düzdür. Bizdən hansını soruşur? Mənfi aralığı. Onda nə olur? Mənfi 3, 4 aralığı. Bu aralıqdakı ən kiçik qiymət neçədir? Mənfi 3-dür. Bu hansı variantdadır? 41-də. C variantındadır. 42 yeni qaydadır uşaqlar. 43 də elədi. Baxın 44. 44 də yenə eyni misaldır. 45 nömrə fərqli olduğuna görə yazıram uşaqlar. A parametrinin hansı qiymətində AX kvadratı çıxılsın 3, AX üstü gəlsin 9. 3 hədlisi ixtiyarı X üçün müsbət qiymətlər alır. Aha, nə vaxt alırdı? A böyükdür 0-dan, D kiçikdir 0-dan olduqda. Onsuz bir də bildi ki, A 0-dan böyükdür. D-nin 0-dan kiçik olma şərtinə baxaq. D bərabərdir 3-ün kvadratı nə edir? 9 A kvadratı çıxılsın 36 A kiçikdir 0-dan. Buradan 9 A kvadratı çıxılsın 36 A kiçikdir 0-dan. Buradan 9 A-nı ortaq vurub götürə bilərəmmi? Nə qalar? A çıxılsın 4, kiçikdir 0-dan. Hər tərəfi 9-a bölüm. A bərabərdir 0, A bərabərdir 4 qalar. Bunu göstərim ədəd oxunda. 0 və 4 aralığı. Aha. Baxın. Göstərdim bunu belə. İndi 4-dən böyük qiymət verim. Məsələn, 5. 5 versin bura müsbət.
0'ın 4 alanı 2 versin. Bura mənfi. Düzdür. Bura mənfi 1 versin. Mənfi, bax bura mənfi idi. Düzdür, mənfi. Bu da mənfi. Müsbətə çevrilər mi? Düzdür. Bizdən nəyisə soruşur? Çiçikdir 0'da. Deyin, deyin, çiçikdir 0'da. Yəni mənfi aralığında müsbət qiymətlər alasıdır. Bu hansı aralıqda? 0, 4 aralığında müsbət qiymətlər alır. 0-4 aralığı hansı variantdadır? A variantındadır. Bu bizim 45-ci sualımız idi. 46 da eyni qaydadır uşaqlar yazmıram. 47-ci suala baxaq. 47-ci sualımız belədir. 4 vurulsun. X kvadratı üstəcəl 1. Böyükdür. 9x üstəcəl 2. Bərabərsizliyini ödəməyin. Ən böyük ədədi tapın. Aha, birinci buranı sadələşdirmiş uşaqlar. 4x kvadratı üstü cansın 4. Bunu da gətirin bu tərəfə. 9x çıxılsın 2. Böyükdür 0'dan. Biraz da sadələşdirin. 4x kvadratı çıxılsın 9x üstü cəlinsin 2. Böyükdür 0'dan. Diskriminantını tapsam D bərabərdir 81. Çıxılsın 16. 16'ını da 2'ye vurdum. 32. Aha, böyükdür neçə? 49. X də bərabərdir. 9 plus minus 7 bölünsün 8-ə. X 1 bərabər. Bir dəfə toplasam 16, 16-ı 8-ə böldüm 2. X 2 bərabərdir. Qaldı 8-də 2. Bunu da ixtisar edirəm 4-də 1. Deməli 1-i 2 oldu. 1-i 4-də 1 oldu. İndi gətirib yerinə yazıram. Burada belə idi misalımız. Düzdür. 4 vurulsun var idi. Baxın yazıram. 4 vurulsun. Nə aldım x-ə? X çıxılsın. 4-də 1. Düzdür. Müsbətini yazıram da. X çıxılsın 2. Böyükdür 0-dan. Heç nə dəyişiklik olmadı. X-in qiymətini götürüb yazdım yerinə. Vuru başlasam buranı. 4 x çıxılsın. 4-ü 4-də 1-ə vuranda nə edir? 1. 2 çıxılsın. 2 böyükdür 0-dan. Buranı x-ini tapsam 0-a bərabər etsin. X bərabər 4-də 1 edərmi? Bu da x bərabər 2 edərmi? Ədəd oxunda göstərim. Bura 0, 4-də 1, burada olsun 2, heç bir də daxil deyil. Belə və belə. Aha, 2-dən böyük qiymət verim. Məsələn, 3. 3 versəm, bura edər müsbət. Bu da müsbət. Müsbəti müsbətə vurdum, müsbət. Bura yazım, 1 yazım. 1 yazsam, bura edər nə? Müsbət, bura edər mənfi. Mənfi alındı. Aha, sonra bura yazım, nə? 0 ilə 4-də 1 arasında bu edir 0 tam 0 onda 1 verim tutalım. 0 onda 1 versəm bura aha müsbət, bu da mənfi, mənfi hər ikisi mənfi, bu da çevrilər müsbətə, yəni qiymətlər verib burada yerinə yazırıq. Aha, bizdən hansı aralığı soruşur? Baxın, böyükdür. Yəni müsbət aralığını soruşur. Müsbət aralıq haradır? Mənfi sonsuzluq 4-də 1, 2, müsbət sonsuzluq düzdür. Bizdə soruşur, ödəməyən ən böyük ədəd. Bunu ödəməyən ən böyük ədəd hansıdır burada? 2. Çünki 2-yə buranı ödəmir. Bax, niyə 2 ödəmir? Çünki bax, müsbət aralıqlar ödəyən aralıqlardır. Bunu belə cavab şəklində isə bax, bura ödəyir. Düzdür, ödəyir. Burada ödəyir. Ödəməyən aralıq haradadır? 4-də 1 ilə 2 aralıq. Burada deyin, ən böyük hansıdır? 2. Onun üçün 2-ni götürdük ki, 2 ödəmir. 47 A variantıdır. 48-ci suala baxım. Bu da belə eynidir. 49 nömrəli misala baxaq. X çıxılsın 3-ün mürtəzə kvadratı böyükdür. 9 çıxılsın X kvadratı. Bərabərsizliyinin ən kiçik müsbət tam həlli ilə ən böyük mənfi tam həllinin cəmini tapın.
Ama birinci buranı müxtəsər vurma düsturuna görə açıram. X kvadratı çıxılsın 6x üstə cəlb 9. 9 çıxılsın x kvadratına 9 da gedir. X kvadratı burada gətirəndə müsbət 2x kvadratı çıxılsın 6x böyükdür 0-dan. 2x orta vuruq götürsəm nə qalar? X çıxılsın 3 böyükdür 0-dan. Düzdür? Hər tərəfi 2-yə bölsəm x vurulsun x çıxılsın 3 böyükdür 0-dan. X bərabərdir 0, x bərabərdir 3 olar. Ədəd oxunda göstərim. 0, 3. Aha, 3-dən böyüyədə 4. 4 qoysam bura müsbət. 0 ilə 3 arasında 1 yazın. Mənfi. Bura yazın mənfi 1. Mənfi 1, bu da mənfi. Müsbət edərmi? Aha. İndi biz bu oranın həllini götürək. Hansı aralığı göstəririk? Müsbət aralığı. Müsbət aralıq dedikdə hansılar olur? Mənfi, sonsuzluq, 0, birləşir, 3, müsbət, sonsuzluq. Düzdür. Bizdən nəyi soruşur? Ən kiçik müsbət tam həlli. 3-dən sonraki ədəd hansıdır? Müsbət ədəddə ən kiçik burada 4 olasıdır. Düzdür, 4. Sonra... Ən kiçik müsbət tam həlli ilə ən böyük mənfi tam həlli. Ən böyük mənfi tam həlli burada neçə olasıdır? Mənfi 1 olasıdır. Mənfi 1. Bunların cəmini tapın. Aha, 4. Üstə gəl, mənfi 1. O da bərabərdir 3-ə. Deməli, düzgün cavabımız 3 olasıdır 49-da. 50 deyini qaydada uşaqlar yazmıram. 51-ci misala baxaq. A kvadratı kiçikdir A. Şərtini ödəyən... A'lar üçün 3 üstə gəlsin 4A ifadəsinin tam qiymətlərinin cəmini tapın. Birinci A'nı gətirin bu tərəfə. A kvadratı çıxılsın A, kiçidi 0-dan, düzdür. Buradan A'nı ortaq vuruq götürüm. A vurulsun, A çıxılsın 1, kiçidi 0-dan. Burada nə olar? A bərabərdir 0, ayrı-ayrı 0-a bərabər etsəm. A bərabərdir 1 olar. Ədəd oxunda gətirim, göstərim. 0, 1. Düzdür. Aha, işarələrini təyin edin. 2. 2 qoysam, bura müsbət. 0, 10'da 5 qoysam, bura. Mənfi. Düzdür. Mənfi 1 yazsam, bura. Mənfi 1. Aha, məsələn, mənfi 1 yazmayın. Mənfi 2 yazmayın. Yazın, mənfi 1 olsun. Mənfi 1, bu da mənfi. 2 mənfi 1-1'ə qədər müsbət edərmi? Düzdür. Bizə ən azı kiçikdir olduğunu üçün hansı aralıqdır deməli? 0, 1 aralıq. Düzdür. Çünki kiçikdir. İndi biz A-nın qiymətlərini aldıq. Gətirib yazıram. Bax, A kiçikdir 1-dən, böyükdür 0-dan. Ancaq bizdə nədir? 4 A-dır. A-nın 4 olması üçün. Buranı ayırmam, hər birini ayrı-ayrı 4-ə vurmalıyım. 0, 4 A, 4. Düzdür. İndi bura diqqətlə baxsam, hər tərəfdə elə bir üçün üçümüz də olmalıdır. Elə bunun üstünə 3 gəlməliyim. Ona bunun üstünə 3 gəlməliyimsə, deməli, bunlara da 3 əlavə etməliyim də, düzdür. 0-ın üstünə 3 gəlməliyimdə 3, 4-a üstə gəl 3, buranda üstünə 3 gəlməliyimdə nə olur da? 7. Deməli, 4-a üstə gəl 3 hansı aralıqdadır? 3 və 7 arasındadır. 3 ilə 7 arasında yerleşen ədədlər hansılardır? 4, 5, 6. Bunların nəyidir? Cəmi 10, 15. Deməli 51-də düzgün cavabımız 15-dir. 52-yə baxın uşaqlar. 52-də yenə eyni qaydadır yazmıram. 53 nömrəli misala baxaq. Bu da buna oxşardı. 53. 2 kiçikdir 0-dan. 2x, y. Çıxılsın 10x. Böyükdür 0-dan. Bərabərsizliyi ödəyən y-in ən böyük qiymətini tapın. Buradan 2x-i ortaq vuruq götürün. Nə qalar? Y çıxılsın 5, böyükdür 0-dan. Hər tərəfi buradan x-ə bölüm. X-ə bölüm, düzdür. X-in mənfi müsbət olduğunu hardan bilim? X-in kiçikdir 0 şərtindən. Düzdür. X-in kiçikdir 0 şərtindən. Böləndə x
vurulsun, düzdür. Y çıxsın 5'i yazın. Sonra x'in çifti 0 şartına görə burada dəyişim. Y çıxsın 5, çifti 0, y də çiftdir 5-dən. Y 5-dən çiftdirsə hansı ədəd ola bilər burada? 4 olar. Deməli 53-də 4 ən böyük tam qiyməti 4. 54 nömrəli misala baxaq. İkiz çıxılsın 4. İkiz kvadratı çıxılsın 7 ikiz üstü cansin 12. Böyükdür 0'dan. Bu sadədir. Bunu olduğu kimi yazıram. V teoremine göre bunun çözlərini tapıram. Ne olur? İkiz 1 beraber 4. İkiz 2 beraber 3. Cətirib yerine yazıram. İkiz çıxılsın 4. İkiz çıxılsın 4. İkiz çıxılsın 3, böyükdür 0'dan. Düzdür. Burada x kvadratı olur. Burada ikiz çıxılsın. Niye? Çünkü iki tanedir. 4'ün kvadratı. İkiz çıxılsın 3, böyükdür 0'dan. Düzdür. Ədəd oxunda bunun qiymətini göstərim. Nədir? 3, 4. Aha. 4'dən böyük qiymət koyun. 5. Onsuz ki, bura koysam da mənası yoxdur. Kvadratda yine müsbət olası. 5 koyanda bura müsbət. 3 ile 4 arasında koyam. 3 tam onda 5. 3 tam onda 5 koysam, bura deyir müsbət. 3 tam onda 5'dan 3 çıxanda müsbət. Düzdür. Bura çiçik kimi koyam. 2. Koyanda neyidir? Mənfi. Bizim hansı aralığı soruşur? Böyükdür onda müsbət aralığı soruşur. Müsbət aralığı aradır. 3, 4, birləşir 4 müsbət sonsuzluq. Bizə nə deyir? Bərabərsin ən kiçik natural həllini tapın. Burada 4-dən sonrakı ən kiçik natural ədəd hansıdır? 5-dir. Deməli 54-də düzgün cavabımız 5-dir. 55-də eyni qaydada uşaqlar yazmıram. 56 nömrəli misala baxaq. 56-cı misalımız belədir. 3 vurulsun x kvadratı üstü cansın 1 böyükdür 7 x çıxılsın 1. Bərabərsizliyini ödəməyən ən kiçik ədədi tapın. Birinci biz yeni ödəyəni tapırıq. Sonra qalan isə ödəməyən olur. Vurum açım. 3 x kvadratı üstü cansın 3. Bir başı keçirim yazın bunu. 7 x üstü can 1. Aha. Böyükdür 0'dan. 3 x kvadratı qaldı. Çıxılsın 7x'de kaldı. 3, 1, 4 eder mi? Böyük 0'dan. Diskrimatla tapın. De beraber 7'in kvadratı 49. Çıxılsın 4, 16, 16, 48. Bərabərdir 1 eder. X neye bərabərdir? 7 plus minus 1. 3'de 4'e, 3'ü de 2 ağlaya vuranda 2, 6. X 1 bərabərdir. 7'den 1 çıxdım 6. 6, 6'ya böldüm 1. Düzdür. X 2 bərabərdir. İndi 7 ilə 1 topladım 8. Bu da elədi nə? 6'da 8. İxtisar etsəm 2'yə. 3'də 4. Bunu da belə yazsam 1 tam 3'də 1 edir. Deməli belə yazırıq indi. Burada idi düzdür. 3 var idi. Aha. 3 vurulsun. İkiz. Ne almışım? 3'de 4. Müsbət almışım. Düzdür. Çıxılsın. 3'de 4. Çünkü soru alanda müsbət olsun da. Bura mənfi yazıram ki. İkiz çıxılsın 1. Böyükdür 0'dan. Buranı vur başlam. 3 ikiz çıxılsın 4 edər mi? Bu birinci mütəzəm. Burada neydi? İkiz çıxılsın 1, böyükdür 0'dan. Ayrı da 0'a beraber edib həll etsəm. İkiz bərabərdir. 3'də 4 olan 3 x çıxsın 4 bərabər 0, x 3'də 4. İkiz də bərabərdir 1 oldu. Düzdür. Bax, yeni eyni şey almışdıq da burada göstərmişdim. İndi bunları gətirim. Ədəd oxunda yazım. Aha.
1, bir de 3'te 4. 0, yani buraya yazın 1, burada yazın 3'te 4. Yani 1 tam işte 1'den biraz büyüktü. Bundan böyle ki mesela 2 verim. 2 aldı, bura müsbet. Bura alındı, müsbet. Bura verim 1 tam onda 5. 1 tam onda 5 verende bunu 1 tam onda 5'i 3'e vuranda 5, 3, 4, 5. Bura etti müsbet. Burada müsbet. Bura menfi. Menfi. Müsbette menfiye vuranda bu aralık elədi. Menfi. Bura verim 0,5. 5. 5, 1,5. Aha. Menfi. Burada menfi. İki menfi de birbirine vuranda. Müsbete çevrildi mi? Bizden ne soruşur 56'da? Ödemeyen aralığı. Burada böyüktür. Düzdür. Ödeyenler harada? Müsbet aralık. Deməli burada ödeyir. Bu aralık da ödeyir. Ödemeyen aralık hansıdır? Mənfi olan aralık 1-lə 3-də 4 aralığı ödəməyir. İndi bizə deyir ki, ödəməyən ən kiçik ədədi tapın. Burada ödəməyən ən kiçik ədəd neçədir? 1-dir. Deməli 56 üçün cavabımız 1-dir. 57 de eyni qaydadır uşaqlar. 58 nömrəli misala baxaq. X kvadratı üstə gəlinsin, x çıxılsın, 2, böyükdür 0. Bərabərsizini ödəməyin, tam ədədlərin hasilini tapın. Aha, burada köklərini tapsam, bir teoremlə görə x bərabərdir, mənfi 2, x 2 bərabərdir, 1. Buradan belə yazsam, x üstə gəl 2, x çıxılsın, 1 düzdür, böyükdür 0'dan. Ödəməyin aralıqdakı ədədlərin hasilini deyir, biz ödəyən aralığı tapırıq, o bir aralıq ödəməyən olur. Aha. Yazıram. Nə? 1, bu da mənfi 2. Aha, 1-dən böyük. 2 yazın. Müsbət. Mənfi 2, 1 arasında. Mənfi 1 yazın. Müsbət, mənfi. Düzdür. Buraya yazın. Mənfi 3. Mənfi 3 qoysan, bura mənfi. Bu da mənfi. 2 mənfi bir-birinə vuranda müsbət edərmi? Böyükdür. Böyükdür deyəndə, yəni bu aralıqdır. Mənfi sonsuzluq, mənfi 2. Düzdür. 1, müsbət sonsuzluq. Bu ödəyən aralıqdır. Biz ödəməyən aralıqdır. Ödəməyən aralıq hansıdır? Mənfi 2 ilə 1. Bu isə ödəməyən aralıqdır. Bu aralıqdakı ədədlərin hansını? Mənfi 2 ilə 1 arasında. Mənfi 1, bir də 0. Bunların hansını deyəndə nədir? Elə 0-a bərabərdir. 58-də cavab 0-dır. 59-cu misala baxaq. 2, 2 çıxılsın 5, 2 çıxılsın 6, kiçikdir, 6 çıxılsın 2, 2 çıxılsın 4. Bərabərsin tam həllərini cəmi tapın. Hamısını gətirək bir yerə. 2, 2 çıxılsın 5, 2 çıxılsın 6, çıxılsın, 6 çıxılsın 2, çıxılsın, 2 çıxılsın 4-də. Düzdür. Gəlin 59-cu misala baxaq. Misal belədir. 2, 2, çıxılsın 5. 2, çıxılsın 6. Kiçikdir. 6, çıxılsın 2. 2, çıxılsın 4. Bunların hamısını bir yerə yığaq. 2, 2, çıxılsın 5. 2, çıxılsın 6. Çıxılsın, 6 çıxılsın, 2 çıxılsın, 4. Kiçikdir, 0-dan. Bura diqqətlə baxsaq uşaqlar, burada 2 çıxılsın, 6, burada 6 çıxılsın, 2. Bunları eyniləşdirmək üçün biz qarşıya mənfi yazmırdıq mı? Qarşıya mənfi verəndə, bura müsbətə çevrilir. 2 çıxılsın, 5, 2 çıxılsın, 6, üstə gəlsin. 2 çıxılsın, 6, burulsun, 2 çıxılsın, 4, kiçikdir, 0-dan. 2 çıxılsın 6-nı ortaq vuruq götürsəm, burada nə qalar? 2 çıxılsın 5, üstə gəlinsin, 2 çıxılsın 4, kiçikdir 0-dan, düzdür. 2 çıxılsın 6-nı yazıram. 2, 2, 1, 2, 3, 2 etdi mi? Çıxılsın 9, kiçikdir 0-dan. Bunları ayrı-ayrı 0-a bərabər etsəm, x bərabərdir 6. Burada da 3, 2 çıxılsın 9 bərabər 0.
3x bərabərdir 9. X neyə bərabər olur? 3-ə. Düzdür. Ədəd oxunda göstərim. 3, 6. Düzdür. 6-dan böyük 7 yazın. Bura müsbət. Burada müsbət. 3 ilə 6 arasında yazın. 4. Bura mənfi. Bura mənfi. Bura müsbət. Mənfi də müsbətə vuranda mənfi. Bura yazın 2. 2 yazsam bura mənfi. Burada mənfi. 2 mənfi bir-birinə vurur nə edir? Müsbət. Biz hansı aralığı tapmalıyıq? Kiçikdir. Yəni mənfi aralığı nədir? 3, 6. Bizə nə deyir? Tam həllərinin cəmi. İkisinin arasında olan ədədlər. 4, 5. Cəmi nədir? 9. 59, 9. 60 da eyni qayda uşaqlar. 61-i yazıram. X kvadratı çıxılsın. K2-s üstə cansın M. Kiçikdir 0. Bərabərsizliyinin həllər çoxluğu 2, 5 aralığıdır. X böyükdür K-dan, X kiçikdir M-dən. Bərabərsiz sistemin tam həllərinin cəmini tapın. Aha, deməli uşaqlar, burada 2 ilə 5-in olması nə deməkdir? 2 ilə 5-in olması, yəni bizim aldığımız elə bir tənliyin qiymətləridir, kökləridir. Məsələn, x1 bərabərdir 2-dir, x2 bərabərdir 5 deməkdir. Bunu biz yazsaq belə, nə idi? X çıxılsın 2, x çıxılsın 5. Bu belə idi, kiçikdir 0-dan. Aha, bir teoremlə görə bir tənlik tapsaq, x1 üstə cəlsin x2, yəni 2 üstə cəl 5 nə etdi? 7. x1 vurulsun x2 bərabərdir. 2-ni 5-i vurdum. 10. Düzdür. Baxın, K haradadır? Ortada. Deməli, toplayıb nə almışım? 7. K bərabərdir. 7 oldu. M haradadır? Hasildə. M-i nə almışım? M bərabərdir. 10 almışım. Düzdür. İndi baxın. Deyir ki, x böyükdür K-dan. K neçədir? 7. X kiçikdir M-lə. M neçədir? 10. Belədir, düzdür. Aralıq hansıdır? 7, 10 aralığı. Buradakı ədədlərin cəmi 8, 9. Cəmi nə edir? 10, 7. Deməli, 61-də də düzgün cavab 17-də. Vaxtınızı ayrı baxdığınızda görə hər birinizə təşəkkür edirəm. Əgər videomuzu bəyəndinizsə, kanalımıza abunə olun. Sağ olun uşaqlar, özünüzə yaxşı baxın.